Gəncədə isə Türkiyənin Din Xidmətləri Müşavirliyi, Almanya Mərkəzli Din İşləri, Türk İslam Birliyi və Dəyanət Vakfı 600 şəhid ailəsinə və az təminatlı ailələrə yardım və müqəddəs qurban Quran kitablarını paylayıb. Məqsəd iki dövlətin hər zaman yardımlaşdığını birlik və bərabərlik ayı olan Ramazanda da bir daha nümayiş etdirməkdir. Savaş Eray şəhid və qazi olmuşdur. Təqdim edərək onların bu süreçte kardeşliğimizin bir numunesi ve Ramazan ayı öncesinde kardeşlerimizi bir nebze olsun sıkıntılarını azaltabilirsek bu bizim için büyük bir mutluluk kaynağı olacak. Bu toprakları bizlere şehitlerimiz emanet etti. Onları unutmayız, unutturmayız. Cenab-ı Hak onlara rahmet eylesin. Allah memleketimizi şehitsiz ve şahitsiz bırakmasın. Çünkü şehitler bizim fahrımızdır.